Əzizləri, bugün sizi Xırdalanda mərkəzdə Günay Şadlıq Sarayından aşağı 4 mərtəbəli binanın birinci mərtəbəsində qanuni bir otaqlı mənzillə tanış edirik. Qonaq otağından başladıq çəkilişə. Qonaq otağını göstərdik. Kupçası var. Tam yaşayışlı mənzildir. Sanitar qovşağıdır. Bu da mətbəxidir. Qanuni bir otaqdır. Orta təmirlidir. 4 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Günay Şadlıq Sarayından aşağı kupçası da var. Sizin əmlakınız varsa satışda bu elimizə müraciət edin. Kanalımıza vaxtınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.